Tutulacağım barədə məlumatım bildirmişdi və məlumatın təsdiqini tapdı. İmişli rayonu icra hakimiyyətinin başçısı Elçin Rzayevin tapşırığına əsasən mən inzibati qaydada həbs olundum. Kanalımıza müraciət edən İmişli rayon sakini Dayandur Hümmətov bildirir ki, o bir müddət öncə kanalımız vasitəsilə maddi dolanışığının aşağı olduğunu və onun işlə təmin edilməsini aidiyyatı qurumlardan istəmişdir. O iddia edir ki, bundan sonra İmişli rayon icra hakimiyyətinin başçısı Elçin Rzayevin sifarişi ilə 500 sutka inzibati qaydada həbs edilib və təmizlik işlərinə cəlb edilib. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Tutulacağım barədə məlumatı bəzi mətbuat nümayəndələrinə, bəzi mətbuat kanallarına məlumatım bildirmişdi və məlumatın təsdiqini tapdı. Və mən 5 gün inzibati qaydada həbs olundum. 120 saat ərzində İmişli rayonu icra hakimiyyətinin başçısı Elçin Rzayevin tapşırığına əsasən mən inzibati qaydada həbs olundum. Yer süpürdüm və mən nəyə görə yer süpürməliyəm? Hansısa bir icra məmuru, icra hakimiyyətinin, yəni ki, hansısa məmur yeyib içib öz bildiyini eləməlidir, kasıb cəmaatın nümayəndələri və mənə əsasən hansısa bir cəmaat yer süpürməlidirmi? Yox, yer süpürməli deyil. Hansısa məmuru bu vəzifəyə gətirən, yəni ki, bu vəzifəyə gətirən insanın da ağlı var. Yəni ki, bu insanlar öz bildiklərini eləməməlidir. Prezidentimizin tapşırığı var. Xalqın qeydinə qalmalıdır bu insan, ancaq qeydə qalan yoxdur. Deyə baxın insanlar, baxın. Baxın, mənim barəmdə Azərbaycan Respublikasının məhkəməsinin qanunu var ki, bu insan inzibati qaydada həbs olunsun. Xahiş edirəm, bizim səlahiyyətli orqanlara, ölkə başçımız İlham Əliyevə, Milli Məclisdə oturan İmişli rayonunun vəziyyətinə baxan Qazi Nurullayevə və yaxud da səlahiyyətli nümayəndələrə, bu işdən maraqlanan səlahiyyətli orqanlara müraciətimi bildirirəm ki, bu şəxs barəsində tənbih deyil. Baxın da maraqlanın ki, insan acından ölürsə bu insanı tutmağın mənası yoxdur. Bu insanı nəyə görə tuturarsan? Neyləmişəm mən? Telefonla danışmaq, ictimai əsasi pozmaqdırsa, onda Azərbaycanda ictimai telefonla danışan adam olmasın. Məmur Elçin Rzayev insanları işlə təmin eləmək əvəzinə vətəndaşı tutdurur. Vətəndaş həbs olunur. Vətəndaş törəyindən qalır. Başqa neyin yiyin mən?